Bugün Bakı Apellyasiya Məhkəməsinin inzibati binasında erməni silahlı dəstəsinin 13 üzvünün məhkəməsi davam etdirilir. Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Eldar İsmayılovun sədirliyi ilə keçirilən iclasda təqsirkarlar dindiriləcəklər. Qeyd edim ki, Ermənistan Respublikasının vətəndaşları qanunsuz şəkildə dövlət sərhədini keçməklə müxtəlif terror əməlləri törədiblər və onlar 2020-ci il 13 dekabr tarixinə qədər müxtəlif müəssisələrdə, təşkilatlarda, hətta müxtəlif şəxslərə silahlı basqınlar edərək cinayət əməlləri törədiblər. Eyni zamanda beynəlxalq təşkilatların qərarlarına təsir göstərmək məqsədi ilə müxtəlif partlayışlar, eyni zamanda yanğınlar və digər terror əməlləri icra ediblər və bununla bağlı erməni terror dəstəsinin üzvlərini cinayət məcəlləsinin müvafiq maddələri ilə dövlət sərhədini qanunsuz şəkildə keçmə, silahlı basqın etmə və digər cinayət məcəlləsinin maddələri ilə ittiham olunaraq, istintaq işləri yekunlaşdırılaraq ittiham aktı ilə birlikdə məhkəməyə göndərilib.